Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə özümə məxsus cücə çığırtması bişirəcəm. Əvvəlcə cücələri pörtürük. Soğanı doğrayırıq. Biberi doğrayırıq. Pomidoru da doğrayırıq. Soğanı cücəyə əlavə edirik. Biraz su əlavə edirik. Sonra biberləri ona əlavə edirik. Yağ tökürük. Duz, isiyot, sarı kök vururuk. Qarışdırırıq. Pomidorları onun üzərinə əlavə edirik. Bir miqdar cəfəri doğrayırıq. Cəfərini yeməyin üzərinə səpirik. Yeməyə yumurta əlavə edirik. Artıq yeməyimiz hazırdır. Bu yemək 4 nəfərlikdir. Hamınıza nuş olsun. Kanalıma abunə olmayı və bəyənməyi unutmayın.